Salam, axşamınız xeyir olsun. Efirdə xəbərimiz vardı. Bakının Xətai rayonunda qadın 15 yaşlı oğlu tərəfindən qətlə yetirilib. Hadisə bugün səhər saat 5 radələrində baş verib. 46 yaşlı Solmaz Mansurovanın kəsilmiş, deşilmiş yaralarla meydinin tapılması barədə polisə məlumat daxil olub. Araşdırma zamanı hadisəni törətməkdə şübhəli bilinən zərər çəkmişin oğlu saxlanılıb. Faktla bağlı müvafiq istintaq hərəkətləri aparılır. Hadisənin təfərrüatlarını saat 19:45-də efirə gedəcək qanundan kənar verilişində öyrənəcəksiniz. Sıradakı sujetdə isə 5 uşağını itirən ana yerdə qalan oğlunu xəstəxanaya yerləşdirmək üçün həyatla mübarizə aparır. Azərbaycan talasimiyanın geniş yayıldığı ölkələr sırasındadır. Müalicəsi olmasına baxmayaraq bu xəstəlik ağır nəticə də göstərə bilər. Sıradakı sujetdə 5 uşağını bu xəstəlikdən itirən ana övladlarının birinin qan xəstəliyinin olmasından şübhələndiyindən onu xəstəxanaya yerləşdirməyə çalışır. Verilən analizlərin nəticəsi isə bir qədər fərqli mənzərəni ortalığa çıxarıb. Yoldaşım da xəstədir. Ziyafət Səlimova 5 övladını itirib. Deyir, mənim üçün bundan böyük bir dərd ola bilməz. İndi 2 övladı olan ananın hər iki balası xəstəlikdən əziyyət çəkir. Böyük övladı Araz Səlimov talasemiyadan, kiçik övladının isə əqli geriliyi var. Ziyafət Səlimovanın hazırda üzləşdiyi daha bir problem var. Qan azlığından əziyyət çəkən 22 yaşlı Araz Səlimovu xəstəxanaya yerləşdirə bilməmək. Ucar rayonunda yaşayan ana həmin xəstəxanadan göndəriş alaraq Bakıya üz tutur. Bir neçə xəstəxanaya müraciət etsə də onun dərdinə şərik çıxan tapılmır. Sonuncu dəfə gəldiyi xəstəxana hematologiya və transfüziyologiya institutu olub. Amma burada da arası xəstəxanaya qəbul etməyiblər. Baş həkimdən görüşdüm, dedi bizim xəstəmiz, deyirəm ki, ay doktor, sizə qurban olum. Bu xəstə, bütün xəstələr gəlir. Mən evladımın deyib, qara ciyərdir, ağ ciyərdir. Yəni, mədəsində də problem var. Özü də, bax, bu vəziyyətdədir, xəstədir. Mən gəzmədim, daha yer qalmayıb, hanım. Qalmağa yeri olmayan Ziyafət Səlimova indi küçələrdə gecəliyir. Məsələ ilə əlaqədar olaraq üz tutduq söz gedən xəstəxanaya. Hematologiya və Transfüziyologiya İnstitutundan bildirdilər ki, Araz Səlimovun talasemiya və yaxud da daşıyıcı olduğunu dəqiqləşdirmək üçün analiz verilməlidir. Müayinənin cavabından sonra xəstəxanadan bildirdilər ki, Araz Səlimov talasemiya xəstəsi deyil, sadəcə olaraq daşıyıcıdır. Belə olan halda isə o xəstəxanaya yerləşdirilə bilməz. Stasionar müalicə heç bir ehtiyac yoxdur bu durumda. Sadəcə olaraq, bəli, ambulator müalicə dediyim kimi defisit olduğuna görə. Amma əgər defisit olmasaydı, sadəcə daşıyıcılıq aşkarlanmış olsaydı isə heç bir müalicəyə ehtiyac yoxdur. Yenə necə ki, normal insanlar o şəkildə davam edəcəkdi və ehtiyac, yəni rutin olaraq heç bir ehtiyac olmasa, bir narahatlıq olmasa pasiyentdə ildə bir dəfə rutin müayinədən keçə bilər. İndi Ziyafət xanımın çarəsi övladını ildə bir dəfə müayinədən keçirtməkdir. Hürü Əliyeva, Rizvan Əkbərli, Səfər Nəzirov, İTV Xəbər. Naxçıvanda məktəb binasının çökməsi ilə bağlı cinayət işi başlanıb. Bu barədə Muxtar Respublikanın prokurorluğundan məlumat verilib. Qeyd edilib ki, Babək rayonu Nehrəm qəsəbəsi 3 saylı tam orta məktəbdə aparılan yenidən qurma işləri zamanı 2022-ci il martın 31-də binanın bir hissəsinin çökməsi nəticəsində 4 nəfərin ölməsi, birinin isə xəsarət alması faktı ilə bağlı rayon prokurorluğunda araşdırma aparılıb. Araşdırmanın nəticəsində cinayət işinin başlanmasının rədd edilməsi barədə qərar qəbul edilib. Daxil olmuş vətəndaş müraciəti əsasında araşdırma materialı Naxçıvan Muxtar Respublikasının prokurorluğunda öyrənilib və həmin qərar fevralın 8-də ləğv edilərək cinayət işi başlanıb. İbtidai istintaq davam etdirilir. Cəllabadın Alar kəndində 5 otaqlı fərdi yaşayış evi əşyaları ilə birlikdə yanıb. Hadisə yerinə yanğından mühafizə hissəsinin maşın və canlı qüvvəsi cəlb olunub. Yanğının qonşu tikililərə keçməsinin qarşısı alınıb. İlkin versiya kimi yanğına elektrik naqillərindəki qısa qapanmanın səbəb olduğu bildirilir. Hadisənin səbəbləri araşdırılır. Biləsuvar rayonunun Səmədabad kəndində baş verən avtoqəzada bir nəfər dünyasını dəyişib. Yük avtomobilinin sürücüsü idarə etməni itirərək yol kənarındakı su kanalını aşıb. Qəza nəticəsində İran vətəndaşı hadisə yerində ölüb. Onun meydi deformasiya uğrayan maşından çıxarılıb və aidiyyatı üzrə təhvil verilib. Bakının Sabunçu rayonu Maşdağı qəsəbəsində isə maşın körpüdən aşıb. Xoşbəxtlikdən ölən və xəsarət alan olmasa da avtomobil yararsız vəziyyətə düşüb, hadisəni şərhsiz təqdim edirik.
Yenə sosial şəbəkələr və yenə İrandan ölkəyə gətirilən narkotik maddələr. Balaxanı, Sabunçu və Ramana qəsəbəsində narkotik vasitələrin satışı və qanunsuz silah-sursat saxlayan şəxslərə qarşı silsilə əməliyyatlar həyata keçirilib. 7 nəfər saxlanılıb, onlardan 4-ünün üzərindən və yaşadıqları evlərdən ümumilikdə 5 kilograma yaxın heroin aşkar edilib. Saxlanılan şəxslərin sosial şəbəkələr vasitəsilə İran vətəndaşı ilə əlbir olduğu müəyyən edilib. Bir nəfərini isə qanunsuz olaraq odlu silah satmaq cəhdi ilə bağlı polisə məlumat daxil olub. Keçirilən tədbirlər nəticəsində onun üzərindən Kalaşnikov markalı avtomat, 4 patron və həmin silaha məxsus daraq aşkar edilib. Saxlanılan digər 2 nəfər isə Sabunçu rayonunda 10-a yaxın evdən oğurluq edib. Onların mənzillərdən təmir tikinti və məişət əşyaları oğurladıqları müəyyən edilib. Faktlarla bağlı toplanmış materiallar istintaqa göndərilib, araşdırmalar davam etdirilir. Yardımlıdan narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən şəxs saxlanılıb. Onun dərədə, kolluq ərazidə gizlətdiyi torbalardan 35 kilogramdan çox marixuana, 3 kilogramdan artıq heroin, 476 kilogram, metamfetamin 30 ədəd güclü təsir edici xassəyə malik müxtəlif növ həblər aşkarlanaraq götürülüb. Araşdırma zamanı saxlanılan şəxsin xaricdə yaşayan narkotacir tərəfindən narkokuryerliyə cəlb edildiyi və qaçaqmalçılıq yolu ilə əldə etdiyi narkotik vasitələri həmin şəxsin göstərişi əsasında deyiləcək yerlərdə gizlətməli olduğu müəyyən edilib. Faktla bağlı araşdırma aparılır. Tovuzda avtomobil keçidində yol nəqliyyat hadisəsi baş verib. 2 minik avtomobilin toqquşması nəticəsində 2 nəfər xəsarət alıb. Yaralılar təcili tibbi yardım maşını ilə Tovuz rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Onların vəziyyətinin orta ağır olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır. Azərbaycanda polietilen torbaların ödənişli olması məsələsinə aydınlıq gətirilib. Ekologiya və Təbii Sərvətlər Nazirinin müşaviri Rasim Səttərzadə bildirib ki, polietilen torbaların ödənişli olması onlardan istifadəni azaldacaq. Həmçinin bu məsələdə beynəlxalq təcrübə də əsas götürülüb. Nazirlik rəsmisi deyib ki, polietilen torbaların ödənişli olmasına tez bir zamanda başlanılacaq. Bunun nə zaman başlanması ilə bağlı məsələ Ekologiya və Təbii Sərvətlər Nazirliyinin səlahiyyətində deyil. Qeyd edək ki, 2021-ci il iyulun 1-dən polietilen torbaların ödənişli olması barədə qərar qəbul olunsa da, bu qərara riayət edilmir. Xəbərimiz vardan çatdıracağımız bunlardan ibarət idi. Mən sizinlə sağollaşıram. Efrimiz isə ITV Xəbərlə Günel Davud davam etdirəcək. Salam Günel. Hər vaxtınız xeyir aydın. Buyurun, sıra sizdə. Təşəkkür edirəm.